Hüseyin var, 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 H
başı sərdiniz ədəmi rahat edəm Keçən gecə huliyə mehman gedəm Keçən gecə huliyə mehman gedəm Sən oxu Qurani mən də deyim canım Şerefler kızlar, şerefler kızlar. Uzağa gel.
Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve bari'il helaiqil ecma'in. Vessalatu vesselamu ala seyyidina ve nebiyyina ve habibi kulubina ve şefi'i zunubina Ebil Kasim Muhammed. Allahümme salli ala Muhammed ve ali Muhammed ve alihi tayyibin, tahirin, muntecebin. ولا سيما بقيات الله في الأراضين ولعن الدائم على قوم الظالمين من الآن إلى قيام يوم الدين أما بعد السلام عليك يا أبا عبد الله وعلى الأرواح التي حلت بفنائك عليك مني سلام الله أبدا ما بقيت وبقي الليل والنهار ولا جعله الله آخر العهد مني لزيارتكم السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين ورحمة الله وبركاته أبا عبد الله الحسين هر بر مسترفنن الله اللهن صلاته وسلامه olsun bugünkü geceler 40 gecesidir 40 gecesidir 40 günüdür Allah Teala nəsib eləsin getməyənlərə inşallah Hazreti İmam Hüseyn Aleyhisselamın ziyarətini Allahın verdiyi izzətinə, cəlalına, böyüklüyünə bizim əziz vətən şəhidlərimizin məqamını ali uca eləsin və Kərbəla şəhidlərinə qonaq eləsin. Ruhu mütəhərrərinə Kərbəla şəhidləri ilə bərabər vətən şəhidlərimizi salavatla yad eləyək. Allahümme salli ala Muhammed Mübarək gecədə Hacımızın, əzizimizin, əziz ruhunu yad eləyək. Bir ömür Həzrəti İmam Hüseyn Əleyhissəlamı zikr elədi. Dilində, sözündə, hətta davranışlarında belə təcəssüm elədi Hacı Şahin qardaşımızı. Əziz ruhun salavatla yad eləyək. Allahümme salli ala Muhammed ali Muhammed İmamımı ziyarət etməyin haqqında çox danışılır. Yəni bu Əhl-i Beyt sevərlərin tərəfindən bu ziyarət 100 illərdir, bəlkə 1000 illərdir. Həzrəti İmam Hüseyn əleyhissalam istər digər imamlarımız, əyimi, ətharlarımız, mənsumlarımızı Peyğəmbər Əhl-i Beyti sevənlər ziyarət edirlər. Görəsən bunun dinimizdə əsli, əsası, sənədi, yəni sənədlə təsdiqi varmı? Yoxsa bu bir adətdir, yoxsa bu bir ənənədir ki, cəmaat bu ənənəyə davam elətdirir Hz. İmam Hüseyn əleyhissalamı və yaxud digər imamlarımızı ziyarət edirlər. Bunun əsasına, əslinə varanda, baxanda bizim məsumlarımızdan gələn hədislərimizin əsasında görürük ki, hətta imamın ziyarəti üçün dua edən İmam Cəfər Sadiq əleyhissalam var. Furu'u Kafidə Şeyx Səduq
Allah rəhmət eləsin. Biharul Ənvarda Əllamə Məclisi hər ikisi öz böyük alimlər öz kitablarında İmam Cəfər Sadiq əleyhissalamdan bu hədisi nəql eləmişlər ki, onun yanına sahabələrindən biri daxil olur və imamı səcdə halında belə görür, belə dediyini görür. Qale aleyhisselam, Allahümmerham tilkel vücuhilleti gayyaratha şemsi varham tilkel hududilleti tetekallabu ala hufrati Ebi Abdillah el-Hüseyin. Buyurur ki, Allah'ım o kesleri bağışla ki, o üzleri bağışla ki, o üzler İmam Hüseyin'in ziyaretinde üzleri qabar tutar, güneşin təsirindən, yani qaralar, güneşin təsirindən üzler, yani dəriler təsir tapar. Ve o üzleri, o üzlere rəhm elə ki, o yanaqlara rəhm elə ki, o yanaqlar İmam Hüseyin Aleyhisselamın qəbri şərifinə sürtülər. Necə ki, ziyarətə gedənlər onun neyniyər? Zirehinə üzün sürtər. Yəni, əvvəllər qəbri şərifin özünə sürtərdilər. Daha yaxın olardılar. Artıq zəvvar ziyarətçi o qədər çoxalıb ki, onun üzərində zireh dikilib. Və o üzləri üçün, o üzləri üçün Həzrəti İmam Cəfər Sadiq əleyhissalam bu cür dua eləyir. Üzlərini dəyişərək o imamın qəbri şərifinə sürtülən, sürülən o üzləri əff elə, bağışla ya Rabbi, rəhm elə. Sonra buyurur imam duasının davamında, səcdə halında, varham tilkəl əyunilləti cəratid dümuğa rəhmətən lənə. İlahi, o qəlblərə, o gözlərə rəhm elə ki, bizə rəhmətindən, bizə mərhəmətlərindən, şəfqətlərindən, gözlərindən yaş axar. Yəni gözlərindən bizə rəhmətə görə, bizə şəfqətə görə neyniyənlər? Göz yaşı axıdarlar, o gözlərə rəhm elə. Varham tilkəl qulub əlləti cəzəat vəhtara qatlənə. İlahi, o qəlblərə rəhm elə ki, onlar bizim çəkdiyimiz müsibətlərə görə narahat olanlar, kədərlənənlər və onların qəlbləri bizə görə yanar. Sonra davam edir imam, varham tilkə sərahat illəti kənətlənə, o çığırtılara, o nanələrə rəhm elə, nalələrin sahibinə rəhm elə ki, bizdən ötürü onlar sirah eləyərlər, yəni nalə çəkərlər və yaxud ya Hüseyn deyərlər, ya Əba Abdillah deyərlər. Sonra davamında Hazreti İmam o ziyarətçilər üçün, bizim məsumlarımızı ziyarət edənlər üçün belə buyurur. Allahümme inni estaudi'uka tilkel abdani ve tilkel anfusi hatta tarvihim alal havzi yawmal atashil el akbar. Allah'ım, o bedenleri ve o nefsleri sana tapşırıram ki onları ta ki havuzun başında su verilecek, su təqdim edilecek havuzun başında onları görmek ümidiyle o büyük atşan gününde, susuz gününde, yani o havuzun başında kim olar? Hazreti Peygamberimiz olacak ve o havuzdan suyu paylayan Hazreti Emir al-Mumin olacak. Hazreti İmam Cəfər Sadiq Aleyhisselam İmam Hüseyin Aleyhisselam'ın ziyaretçileri için belə dua eləyib. Yani görəsən bizim zəvvarlar, bizim əyimmi ətar məsumlarımızın ziyarəti üçün bir hədis, bir mənbə, bir əsas, bir sənəd var mı deyə müraciət edəndə ən azı mütəvatir gəlib çatan İmam Sadiq əleyhissalamdan belə bir duası var. Səcdə halında o zəvvarlar üçün edilən duası var. Allah bizi inşallah yaxından ziyarət eləməyi nəsib eləsin. Amma yaxından eləyə bilməyənlər də qəlbləri Həzrəti İmam Hüseyin əleyhissalam üçün bağlı olanlar, yananlar uzaqdan da Əssəlamu aleykə ya Əbə Abdillah deyə ziyarət edə bilər.
Hatta hadislerde var, sağa ve sola bakıp sonra Esselamu aleyke ya Eba Abdillah, Esselamu aleykum ve rahmetullahi ve berekatuh diye salam gönderebilir. Ve o salam da, o ziyaret de öyle ziyaret sayılır inşallah. Allah Teala bizi Eyyime Yeter'den, imamlarımızdan ayrı salmasın. Bundan başka İmam Cafer Sadık Aleyhisselam'dan İmam Hüseyin Aleyhisselam'ın ziyareti için farklı farklı ziyaretül varis ve diğer ziyaretnameleri var. Bir ziyaretinde de hususen imamın 40'ında okunan ziyaretinde Hazreti İmam böyle buyurur. Buyurur ki وَجَعَلْتَهُ حُجَّةً عَلَى خَلْقِكْ مِنَ الْاَوْسِيَاءِ فَاَعْذَرَ فِي الدُّعَاءِ وَمَنَحَ النُّصْحِ وَبَذَلَ مُهْجَدَهُ ف۪يكَ لِيَسْتَنْغِذَ عِبَادَكَ مِنَ الْجَهَالَةِ وَحَيْرَةَ الضَّلَالَةِ İmam buyurur ki, ey Rabbim, sen onu, yani İmam Hüseyin'i, ceddimiz Hüseyin'i, öz yarattıklarının üzerinde hüccet karar vermişsen, övsiyalarından, yani seçilmişlerinden, vesilerinden, فَاَعْزَرَ فِي الدُّعَى ve onlar dualarında mu'tezir, üzürlü şekilde dua ederler sana. Sanki bir üzürleri var imiş kimi, sanki günahkarlarmış kimi dua ederler. Yani masum olmalarına, paç olmalarına bakmayarak, onlar sanki günahkar imiş kimi sana dua ederler. İmamların ümumiyyətlə duası, fikir versek, biz dua etmek edebini, dua etmek erkanını kimlerden öğreniriz? Peygamber ve Ehl-i Beytinden öğreniriz. Mesela Hazreti Emir al-Muminin aleyhisselamın duası Allahümme gfir liyezzunubelleti tehtikul isam. Allah'ım seninle aramızda olan ismet perdelerini yırtan günahlarımı bağışla. Allahümme gfir liyezzunubelleti tunzilun nikam. Allah'ım bize keder ve geme sebep olan günahlarımızı bağışla. Allahümme gfir liyezzunubelleti tuğayyirun ni'am. Allah'ım mene nazil olacak nimetlerin değişmesine sebep olan günahlarımızı bağışla. Yani mene belki sen mene bir nimet takdir etmiştin. Ama günahım sebebinden o nimet değişti. Mene gelmedi, nazil olmadı, ata olunmadı. O günahlarımı bağışla ki senin mene takdir etdiğin, mene yazdığın nimet değişilmeli oldu. Menden mani oldu, gelmedi. Allahümme gfir liyezzunubelleti tahbisud dua. Allah'ım dualarımızı hapseden günahlarımızı bağışla. Allahümme gfir li kulli zenbin eznebtuha ve kulli hatiyetin ehtaptuha. İmam buyurur ki devamında, Allah'ım ne günahlar etmişem bağışla ve ne hatalar etmişem affele ya Rabbi. Hazreti Emir al-Muminin masumdu. Tahir, mutahhar, paçtı, paç olunmuştu. Rabbi tarafından paç olunmuştu. Ama günahkarcasına dua edir. Sanki günah etmiş kimi dua edir. Çünkü bilir ki Allah Teala bendelerinden buyurur ki ve beşiril muznib. Ey peygamber, ey Allah'ın melekleri, günahkarı cennetle tebşir ile müjdele. Eğer günahkar günahını itiraf etse, bağışlanmasını istese, Allah onu cennetiyle müjdeleyer. Ona göre günahkar korkup kaçmasın. Günahkar elediği günahlarının böyüklüğünden korkmasın, uzaklaşmasın Rabbinden. Naümid olmasın ve geri dönsün, Rabbine taraf dönsün. Günahını etrafından tövbe ettikten sonra Rabbinin onu bağışlayacağı ümidiyle Rabbine taraf geri dönsün. Bu ümidle, bu güzel haletle Allah günahkarları ve beşiril muznibin diyor. Günahkarları müjdele ya peygamber. Hazreti Davud Aleyhisselam'a hadisi kutsudur. Allah Teala'nın buyurduğu. Sonra deyir ki ama müminlere, günahı az olanlara, günahının az olduğunu hesap edenlere ve enzir, onları ise korkut, onları ise haberdar ile, şiddetli haberdar ile. Ona göre imamlarımız özlerini günahkar mekamında bilirler, uca Rabbilerinin mükabilinde, karşısında. Veyahut
Digər bir izaha görə onlar Rəbbilərinin əzəmətini və cəbərutunu o qədər gözəl tanıyıblar ki, o əzəmətin qarşısında özlərini günahkar biliblər. O böyüklüyün qarşısında bizim məsumlarımız, biz axı məsumlarımız kimi Rəbbimizə idrak edə bilmərik, tanıya bilmərik, Rəbbimizin mərifətinə çata bilmərik. Onların mərifəti Allaha o qədər olub ki, onlar özlərini günahkar biliblər. O uca əzəmətli Allahın qarşısında. Ona görə günahkar kimi dua ediblər. Halbuki onlar paç və mütəhərdir. Və cəaltəhu hüccətən alə xalqik. Bu duada Hz. İmam Cəfər Sadiq əleyhissalam, İmam Hüseyn əleyhissalam üçün belə buyurur. Sən, ya Rabbi, o imamı Cəddim Hüseyni bütün yaradılmışlar üzərində hüccət qərar vermişsən. Nədir hüccət olmaq? Hüccətin mənası nədir? Hansı xüsusiyyətlərə sahib olan olmaq hüccət nişanəsinin daşıyıcısıdır. Birinci xüsusiyyət odur ki, hüccət Allah tərəfindən seçilmiş olsun. Deməli, hüccətullah, yəni Allahın hüccəti insanlar tərəfindən seçilmir və yaxud insanlardan nisbət verilmir. İxtiyarı bir vəzifə deyil, yəni kimsə onu vəzifəyə seçsin. İstəklə əlaqədərdir ki, mən ilahi hüccət olacağım öz istəyimlə. Hər kəs istəsin ki, və yaxud biriləri istəsin ki, mən Allahın hüccəti olmaq məqamına qalxacam. Yəni, bu bizim insanların istəyi ilə, ixtiyarı ilə, nə də seçimi ilə, nə də şurası ilə deyil ki, insanlar yığışsınlar bir yerə, kimisə Allahın hüccəti seçsinlər və Allahın yaratdığı bütün varlıqların ona ehtiyacı var. İlkin yaradılışından ta sonuna qədər hüccət o kəsdir ki, bütün yaradılmışların lap belə hüceyrə formasında, yəni ən kiçik yaradılış formasından böyüyüb, nəşət tapıb, boya başa çatana qədər o hüccətə ehtiyacı var. Ruhlarının mövcudluğu ilə mövcudat yaradılmışdan var idilər. Onlar mövcud idilər. Yəni onların ruhları, bəlkə bədənləri, cisimləri yaradılmamışdı. Amma ruhları hələ kainatda heç bir mövcudat, heç bir kain, heç bir fələk, yəni heç bir göy cismi, yer cismi, hər hansı bir şey yaradılmamışdan onların ruhları mövcud idi və Allahı təsbih edirdilər. Onlar hər şeydən qabaq Allahı təsbih ediblər. Allahın hüccətləri o xüsusiyyətə sahibdirlər ki, onlar necə Qur'an-ı Kerim ayəsində Allah buyurur, Bismillahirrahmanirrahim, Yusəbbihu lillahi mə fissəməvəti və mə fil ard. Yerlərdə, yerdə və göylərdə nə var? Hamısı Allahı zikr edir. Nələr var? Hamısı Allahı zikr edir. Təsbih edir. Yəni, göydə böyük-böyük ulduzlar, yerdə milyonlarla dəfə böyük ulduzlar, qalaktikadakı sayı hesabı milyardlarla olan ulduzlar, göy cisimləri, yerin üzərində və altında olan nə varlıqlar var? Hamısı Allahı təsbih edir. Yəni, istər canlı, cansız, istər nəbatat olsun, istər heyvanat olsun, istər cəmadat olsun. Fərqi yoxdur. Hamısı təsbih edir. Amma bütün bu varlıqlardan, bütün bu mövcudatdan qabaq ilahi höccətlər Allahı təsbih edirlər. Allahı zikr ediblər. Qiyamətə qədər də var olacaqlar onların ruhları. Deməli, qiyamətə qədər də onlar Allahı təsbih edəcəklər, zikr edəcəklər. Ruhu mövcudluqları ilə bütün yaradılmışlarla var idilər. Bütün zamanlar və məkanlar onlardan xali olmamışdır. Yəni onlar bütün zamanlarda, Allahın hüccətləri bütün zamanlarda və bütün məkanlarda olmuşdurlar. Allahın hüccətlərindən bir xüsusiyyəti bu. İkinci bir xüsusiyyəti ilahi elmə sahib olmalarıdır. Alimun bil xalq. Onlar bütün yaradılmışlara alimdirlər. Nə var hamısına alimdirlər. Nə yaradılıb Allah Teala tərəfindən hamısının elminə mərifətləri çatır. Muhitun bi şuunihim. Onların işlərini, onların elmləri əhatə edir. Yəni heç bir yaradılmışın
işleri, her hansı bir işi, ister inşaat prosesi olsun, ister gıdalanması olsun, ister hayatta etrafı, etraf mühiti olsun, fərqi yoxdur. İstənilən yaradılmışın, adicə bir toxumun belə, hər hansı bir varlığın, istər cəmadat, nəbatat və yaxud hər hansı bir varlıq olsun, hamısının bütün işlərinə elmləri ilə əhatə edərlər, yəni bilərlər, onlardan xəbərdardırlar. Və muttali'un alə əhvalihim və onların hallarından aşinadırlar, onların elmləri var. Onların işlərini əhatə etmişlər və hallarını biləndirlər. Deməli, ikinci xüsusiyyət onların elminə və mərifətinə dəlalət edir. Üçüncü, ilahi hüccətin xüsusiyyətləri onların məsumluğudur, paçlığıdır. Paçdırlar, məsumdurlar, xəta etməzlər, günah etməzlər. Unutkanlık da onlara yattı. Yani neyse yaddan çıkartsınlar, unutsunlar. Unutkanlık da onları, onlar için yattır. Demeli imamın buyurduğu ve cealtehu hucceten ala halqik. İlahi sen bütün yarattıklarına üzerinde ceddim Hüseyin'i hüccet karar vermişsen, bak bütün bu hususiyetleri bu cümlenin içerisinde bu ziyareti okuyan, bu cümleni diyen təsdiq edir, iqrar etmiş olur. Bundan başka, bəs bu ilahi hüccetlerin vəzifeleri nədir? Hansı vəzifelerin daşıyıcılarıdır? Allah Teala onları hansı vəzifelerle mükellef edib? Birinci vəzifeleri Allah'ın hüccetlerinin, ki bugünkü gecə Hazreti İmam Hüseyin Aleyhisselam'dır bu hüccet, İmam Hüseyin Aleyhisselam'ın ne vazifesi olub? O vazifesi olub ki, insanları Allah'a ve ona kul olmağa davet etmektir. Allah'ın hüccetlerinin birinci vazifesi kulları Allah'a davet etmektir. Bu mühüm bir vazifedir. Çünkü ilahi adamla, yani ilahi hüccetle başkaları arasındaki fark elə budur. Çünkü qeyri-ilahi adamlar, yəni qeyri-ilahi insanlar, cəmaatı insanları adətən özlərinə tərəf dəvət edirlər. Çünki şəxsi mənfəətlər var. Fərqi yoxdur, kim olur olsun, sadə bir adam olsun, ya böyük bir adam olsun, ya bir məmləkətin padişahı olsun, fərqi yoxdur. Ya öz meyllərinə dəvət edərlər insanları, hüccət olmayanlar, hər kəs mənafiyelərinə görə dəvət edir insanları. Şəxsi və yaxud cəmiyyətə, hər hansı bir dünyəvi mənafiyə görə dəvət edirlər. Və yaxud hər hansı bir ideologiyaya görə dəvət edirlər, ona tərəf çağırarlar. Öz rəhbərliyinə tərəf çağırarlar insanları. Amma ilahi hüccətlər, ilahi hüccətlərdə hansısa bir şəxsi ideologiyaya, şəxsi mənfəət yoxdur. Onlar yalnız Allaha tərəf dəvət edərlər və Allaha qul olmağa dəvət edərlər. İkinci vəzifələri ilahi hüccətin ikinci vəzifəsi insanları minnətsiz nəsihət edərlər. Yəni insanlara etdikləri nəsihətin müqabilində hansısa bir minnət, hansısa bir mənafi güdməzlər. Yəni dünya malı və yaxud dünya istəklərindən hansısa bir minnət insanlardan gözləməzlər. Minnətsiz insanları nəsihət edərlər ki, Qur'an-ı Kerimdə Allah-u Teala özü peyğəmbərlər haqqında buyuranda, peyğəmbərlər də, 120 peyğəmbər də ilahi hüccətlərdir, Allah'ın hüccətləridir. Onların haqqında da buyuranda Allah-u Teala buyurur ki, o kəslərin ardıca gedin, o kəslər sizdən heç bir əcr və heç bir mükafat gözləmir. Sizdən hansısa öz şəxsi mənfəətlərinə, ehtiyaclarına görə hansısa bir ehtiyac və yaxud minnət gözləyənin ardıca getməyin. O kəslərin ardıca gedin ki, onlar sizdən hansısa bir mənfəət, bir minnət istəmirlər. Nəsihəti Allahın qulu üçün qula təqdim edənlərdir onlar.
Allah'ın kulu için kula təqdim edənlərdir. Nəyə görə? Çünki kula olan məhəbbətlərindən dolayı. Bu bir həbibin, bir həbib yəni sevən deməkdir. Bu bir həbibin xüsusiyyətidir. Bu bir sevənin xüsusiyyətidir. Sevən neyniyər? Sevən adətən sevdiyinin onunla bağlı nə var? Hamısına müsamihə ilə yanaşar. Yəni görməzdən gələr. Hamısını bağışlayar. Yəni bütünlüklə onu sevər. Heç bir eyb onun gözündə görünməz. Bu sevginin xüsusiyyətlərindən biridir ki, höccətlərdə də Allah Taala bu xüsusiyyəti qoyub. O kəs ki, məhbubunu sevir, yəni sevdiyini sevir, sevdiyi ilə bağlı əlaqəli nə var, hamısını sevər. Sevdiyinin, sevginin təbiəti belədir. Saf, xalis məhəbbət bu cürdür. Məhbubuna bağlı nə var, hamısını sevər. Allah Taala Hazreti Peygamberimizi sevməyi də bizə əmr edib. Bizə əmr edib. Allahın Peygamberinin ümmətinə əmr edib ki, Peygamberinizi özünüzdən, övladlarınızdan və əhli əyalınızdan, hətta ata-ananızdan çox sevmədikcə iman gətirməmiş sayılırsınız. Bizə Peygamberimizi sevməyi Allah əmr edib. Və ondan başqa Qur'an-ı Kerimdə məvəddə ayəsi nazil edib. Qul la yəsəlukum aleyhi əcran illəl məvəddəti fil qurba. Ya Peyğəmbər, onlar da Peyğəmbərin cəmatı da qövmü də dedilər, ya Resulallah biz sizə nə verək, nə təqdim edək ki, sən bizim bataqlıqlardan, bizi zülmətlərdən nura çıxartmışsan, bizi hidayət eləmişsən. Biz bu dünyadan sənə nə verə bilərik ki, bunun qarşısında səndən necə deyirlər, əvəzin biraz da olsa ödəmiş olaq sənə. Allah-u Teala onda bu ayəti kəriməni göndərdi, nazirlədi. Dedi, ya Peyğəmbər, onlara de ki, başqa Peyğəmbərlər kimi sən də onlardan heç bir şey istəməyəcəksən. Risalətinin müqabilində. Peyğəmbərliyinin müqabilində heç bir şey istəməyəcəksən. Amma bir tək sən bir fərqli bir şey istəyəcəksən. Amma dünya malından deyil. O şey məhəbbətdir. Onlardan öz əhli beytinə məhəbbət istəyəcəksən. Həzrəti Peyğəmbərimizə olan sevgini ki, bizə tapşırıb, o həzrətin övladlarını da sevməyi bizə belə tapşırmış olur Allah Taala. Yəni, məhbubumuzla bağlı, sevdiyimizlə bağlı nə varsa hamısını sevməyi Allah Taala bizə əmr eləyir. Necə ki, ümumiyyətlə, sevginin xüsusiyyəti belədir. Beləliklə, bütün yaradılmış Allahın əsəri olduğu üçün, məxluqatı yaradılış yaratdığı olduğu üçün Allahla bağlılığı var. Bütün yaradılmışlar Allahın əsəridir. Kəlimətullahdır. Allahın kəliməsidir. Qur'an-ı Kerimdə Allah Teala buyurur. Kəlimətullah, yəni kəlimə Allahın kəliməsi deyəndə söz, kəlimə bizim söz kimi başa düşülür. Elə bunun bu hərfi mənada da başa düşmək olar. Söz kimə məxsusdursa, o söz sahibindən xəbər verir. İnsanları danışığından tanıyarlar onun kim olduğunu, səviyyəsini. Sözündən bilənlər. Söz öz sahibinə dəlalət edər. Bu məntiqdə bir qaydadır. Allah-u Teala da yaratdıqlarını Allah-u Teala kəlimətullah adlandırır. Yəni, mənim yaratdığım mənə dəlalət edir. Mənə bağlıdır, mən yaratmışam. Deməli, Allahın əsəri olduğu üçün məxluqat Allahla bağlıdır. Allahın höcceti olan imam da və İmam Hüseyn əleyhissalam da Allahın sevgisində fəna fillahdır, fənadır. Fəna olduğu kimi onun yaratdığına da məhəbbəti fənadır. Yəni o İmam Hüseyn əleyhissalam kimi bir höccət onun yaratdıqlarını da Allahı sevdiyi kimi sevir. Çünki deyir ki, onu da Allah yaradıb. Mənim məhbubum yaradıb. Bu insanlar mənim məhbubumun yara əsərləridir.
onun yarattıklarına məhəbbəti olduğu için, yani məhlukatı da Allah için sevir, yaradılışı da Allah için sevir, onların hidayeti için hərisdir, isteklidir, şiddetli arzudadır. Şiddetle istəyir ki, heç bir insan cəhənnəmə yuvarlanmasın, getməsin. Şiddetle istəyir ki, İmam Hüseyin Aleyhisselam, Allah'ın hüccəti, Allah'ın yarattığı bu insanlar, bu ağıllı məxluqlar, bu hidayete, hidayet olunmaq için gönderilmiş peygamberler ve ağıl verilmiş insanlar öz bu fürsətlerini elden vermesinler ve cehenneme yuvarlanmasınlar. Onlar Allah'ın hüccətlerini tanıyabilsinler. Allah'ın hüccətlerine karşı çıxaraq, baxmayaraq müsəlman kimi tanınırlar kənardan, ama əslində Allah'ın hüccətinə karşı çıxaraq cəhənnəmin əzabını kazanmasınlar. Hz. İmam Hüseyin Aleyhisselamın sevgisi buna görə idi. Ona görə İmam Hüseyin Aleyhisselam Mədinədən çıxandan ta ki Kufəyə qədər, daha doğrusu Kərbəlaya qədər, Kufəyə yetişmədi. Kərbəlaya qədər Hz. İmam Hüseyin Aleyhisselam hər kəsi dəvət edirdi. Hər kəs onunla qarşılaşdı, istər səhrada, istər çöldə, istər Məkkədə, istər ziyarət vaxtı, yəni həc ziyarətində. Kiminlə qarşılaşdı, hər kəsi özünə qoşulmağı dəvət elədi. Allahın höccətini tək buraxmamağı dəvət elədi. Allahın höccətinin yanında səhv tutmağı dəvət elədi ki, onun qarşısında səhv tutmasın. Onun Allah'ın düşmənlərini aldanıb onun qarşısında yer tutmasın. Bu Allah'ın yarattığı bəndələrinə olan sevgidən idi. Hz. İmam Hüseyin Aleyhisselamın məhəbbətindən idi. Ki heç istəmir heç bir bəndə cəhənnəmə yuvarlansın. Heç bir bəndə ilahi höccətə qarşı çıxıb üsyan eləyib, qılınc çəkib, nizə çəkib və Allah Teala'ya karşı bilavasitə hüccete karşı çıkarak Allah'a karşı çıkmasın ve bununla da dünya ve ahiretini berbat eləməsin. Heç kəsin bədbəxtliyini istəmir İmam Hüseyin Aleyhisselam. Bax, ilahi hüccetin üçüncü xüsusiyyəti de budur. İkinci xüsusiyyəti de budur. Sevgi ilə istəyir ki insanlar, istəmir ki, yəni vəzifəsi budur ki insanlar bədbəxtliyə düçar olmasın. Ve bütün varlığını bu yolda feda edir. Bütün varlığıyla bu yolda. Canını, malını, ailesini, uşağını bu yolda feda edir. İmam Hüseyin Aleyhisselam'ın böylüyü, kıyamete kadar zikrinin vacibliği ondan irəli gelir. Sonra İmam Sadık Aleyhisselam'ın bu duasının devamında, bu ziyaretinin devamında buyurduğu kimi ve yebzül muhcedahu muhcedahu li əclih لِأَجْلِهِمْ O, yani Allah'ın o hücceti öz varlığı, bütün varlığıyla her bir şeyini o məhlukatın yolunda, senin yarattıklarının yolunda sərf elədi, feda elədi. Muhcetun, yani bəzələ muhcetə kəlməsi, ibarəsi çok xüsusi bir ibarədir. Muhcetə kəlməsi insanın yani son anda canının feda etmesinde son damla kanına kadar feda etmesi demektir. Ürekte olan kana deyirler mühcede. Yani kalbinde, üreğinde olan kanına kadar Allah yolunda verdi. Bu ümmet için verdi ki, bütün varlığını verdi ki, bu ümmet doğru yolu tanısın. Allah Teala'nın sevdikleri Allah Teala'nın seçdiklerinin karşısında düşmən kimi dayanmasın. Düşmən olarak dayanmasın. Necə ki İmam Hüseyin Aleyhisselam hələ Mədinədən başlayaraq fərqli-fərqli məqamlarda və yerlərdə xitablar elədi, moizələr elədi, nəsihətlər elədi, fərqli-fərqli məqamda. Biri də Kərbəlada oldu və çox fərqli-fərqli şəraitdə. Kərbəlada nəql olunur hədisdə, buyurur ki, Hz. İmam Hüseyin Aleyhisselam qılıncına söykənərək Şam qoşununa, Kufə qoşununa, Ömər Sədin İbni Ziyadın qoşununa
belə buyurdu, belə dedi. Dedi ki, sizlər məni tanıyırsınızmı, mən kiməm? Dedilər ki, bəli, biz tanıyırıq, sən Peyğəmbərin oğlusan. Onların içərisindən çoxu tanıyırdı ki, Hz. İmam Hüseyin aleyhisselam, Hz. Peyğəmbərimizin, Hz. Əmir al-Müminin, xanım Fatimə Zəhra salamın aleyhanın evladıdır. Sonra buyurdu, dedi ki, bu söykəndiyim, təkiyə elədiyim bu qılıncı, bilirsiniz kimin qılıncıdır? Bu qılınc Cəddim Rəsulullahın qılıncıdır. Cəddim Rəsulullah bu qılıncla Allahın əmri ilə İslamın bərqərar olması üçün cihad eləyib. Bu qılıncla müşrikləri qətl eləyib. Müşriklərlə vuruşub. Dedilər, bəli, bilirik. Dedi, bilirsinizmi, siz mənim atam Əlini tanıyırsınız ki, o imanda birinci idi, Həzrəti Rasulullaha ilk iman gətirən idi, elmdə ən elmli idi, həlimlikdə ən əzəmətli idi və Allah Teala onu bütün möminlərin vəlisi olaraq seçmişdi, adlandırmışdı. Möminlərin vəlisi adlandırıb. Dedilər, Allahümmə, nəam. Dedilər, bəli, bilirik. Onda imam onlara belə dedi, fəqalə aleyhissələm, fəmimə təstəhillunə dəmi və əbi zəid anil havdı və qədən yadudu, yazuqu anhu ricalən kəmə yuzadu bi'iri bə'irin sadirin anil mə. Dedi, onda bəs özüzə necə rəva görürsünüz? Bəs necə özüzə halal edirsiniz mənim qanımı? Dedi, əgər tanıyırsınızsa, mən kiməm, kimin oğluyam, əlimdəki qılınc kimdir, kimindir, başımdakı hətta əmmamə kimindir, Peyğəmbərin əmmaməsidir, bəyan elədi və kimin övladıyam, Əli kimi, möminlərin əmirinin və vəlisinin oğluyam və onda deyir, mənim qanımı necə özünüzə halal edirsiniz ki, sabahları o hovuzun başında sizə əgər ora yetişmək istəyirsinizsə, arzunuz varsa, o hovuzdan, o kövsər hovuzundan sizə su verəcək sağı mənim atamdır. Əmir al-Müminindir. Aleyhisselam. Və liva ilhamdi fi yedi cəddi Rasulillah. Həmin vaxt həmd bayrağı mənim cəddim Rəsulullahın əlində olacaq. Liva ilhamdi şəfaət bayrağıdır. Bu xüsusi bir bayrağıdır. Bu da geniş bir, digər bir mövzudur. Yəni, o həmd bayrağı ki, Həzrəti Rasulullah o bayrağı Həzrəti Əmir al-Mümininə təslim eləyəcək qiyamət günündə və bütün ümmət o bayrağın altına yığışacaq. Şəfaət olunacaq ümmət o bayrağın altına yığışacaq. Yəni, şəfaətə nail ola bilənlər. Livaül hamd elə bilə şey deyir, Allah Teala bizi o bayrağın altında cəm eləsin inşallah bir yerdə. Dedilər, bilirik bunların hamısını. Amma səni belə buraxa bilmərik. Səni biz susuz, ətşan və doğram-doğram bulunmuş öldürənə qədər səninlə vuruşarıq. Həzrəti İmam öz hüccətiyyətini tamamladı. İnsanlara, cəmaata, o insanları ki, istəmirdi onlar Allahın hüccətinə qarşı çıxaraq öz bədbəxtliklərin qazansınlar, onlar doğru səhvdə dayansınlar, doğru yerdə dayansınlar, Allahın istədiyi yerdə dayansınlar, təvəllaların doğru seçsinlər. İmam ona görə hüccətin onlar üçün hər məqamda dedi, hər yerdə dedi, bir xütbəsi də buydu ki, burada insanlığa çatdırdı. Bax, bu məclislərin 1400 ilə yaxındır keçirilən İmam Hüseyin aleyhisselam üçün keçirilən bu məclislərin bizə faydası nədir? Bizə də faydası odur ki, biz Allahın hüccəti ilə o hüccətin düşmənini tanıya bilək və səhvimizi doğru təyin edək və biz doğru səhvdə dayanaq. Fəəxəzəl Hüseyin deyir bu zaman Hazreti İmam Hüseyin aleyhisselam fəəxəzəl Hüseyin bi tarafi lihyətihi deyir, saqqalının ucundan yapışdı, saqqalından tutdu Hazreti İmam Hüseyin aleyhisselam. Sonra belə dedi, bu çox şiddətli məqamdır. İlahi hüccət bir saqqalından tuta və Allaha dua eləyə.
Dedi, bilirsiniz, İştedde gadabullah alel yehudi hine kalu Uzeyr ibnullah. Eleyçi Yahudiler dediler ki, Üzeyr Allah'ın oğludur. Allah Teala'nın gazabı onlara şiddetlendi. Allah onda gazab eledi. Beni İsrail evlatlarına. Ki Allah'a oğul isnad elediler. Veştedde gadabullah alen nasara hine kalul Mesih ibnullah. Nesranilere onda Allah gazab eledi ki onlar Mesih'i Allah'ın oğlu karar verdiler. Dediler ki Allah'ın oğludur. Veştedde gadabullah alel mecus hine abedun nara min dunillah. Mecusilere Allah Teala, yani otperestlere Allah Teala onda gazab elediler ki onlar Allah'ı bırakıp oda perestiş elediler. Veştedde gadabullah ala kavmin katalu nebiyyehum. O kavme Allah Teala onda gazab eledi ki onlar öz peygamberlerini öldürdüler, katil elediler. Veştedde gadabullah ala hazihil asabe اَلَّذ۪ينَ يُرِيدُونَ قَتْلَ اَبْنِ نَب۪يهِمْ. Ve Allah Teala, Allah'ın gazabı bu bedbeht grupa, bu nece derler, kuldur grupa onda gazabı eledi ki onlar istiyorlar ki öz peygamberlerinin oğlunu öldürsünler. Öz peygamberlerin oğlunu öldüren Allah'ın gazabına ne olar? Düçar olar. Allah bizi onlardan beri eylesin. Allah'ın verdiği izzetine, celalına bizi o zalim özlerine zulmeleyen zümreden karar vermesin. Allah bizi peygamber ve ehli beytinin yanında olanlardan karar versin. Allah Teala bizi Hazreti İmam Hüseyin Aleyhisselam'ı marifeten, arifen bi hakkihi tanıyıp arifen bi hakkihi ziyaret edenlerden eylesin. Çünkü arifen bir hakkı İmam Hüseyin Aleyhisselam'ı tanımak asandır. Allah'ın hüccetini tanımak küçük bir mekamdır, küçük bir meseledir. Büyük bir meseledir. Ve bu ziyaret ki inşallah ister orada Kerbela'da, ister burada ziyaretinde olan sizler ki evlerinizi terk edip mescide gelmişsiniz, Hazreti İmam Hüseyin Aleyhisselam'ın ziyaretinde iştirak edirsiniz, zikrinde iştirak edirsiniz, zikri müsibetinde iştirak edirsiniz ve onu tanımaya çalışırız ve bu ziyareti inşallah bizden arifen bir hakkı kabul etsin. Onu yani hakkını bilerek, hakkını tanıyarak ziyaret edenlerden etsin. Yani sadece gidip piyada elə əziyyəti özünə qalanlardan olmasın. Əsas məsələ arifən bir tanımaqdır. Əsas məsələ Allahın hüccətini tanımaqdır. Allah inşallah elə orada olanlara da o mərifəti nəsib eləsin. Bizlərə də o mərifəti inşallah nəsib eləsin. O mərifətlə edilən ziyarət Allahı ərşdə edilən ziyarət kimidir. İmam Hüseyin Aleyhisselamın müsibəti çox ağır müsibətdir. Artıq kardeşimiz, coşkun kardeşimiz buradadır. Bayağı da xidmətimizde oldu, əziyyətimizi çəkdi. Allah onu hifz eləsin. İnşallah zikri müsibətlə də o da davam edəcək. Hazreti Əbu Abdillahın müsibəti ona görə ağırdı ki, Allahı ilahi bir hüccəti, Allahın hüccətini ilahi bir kişini, ilahi bir adamı tanımayan, onun haqqını tanımayanlar, ona mərifəti olmayanlar Allah'a karşı çıxdılar ve öz bədbəxtliklərinə imza attılar. Öz dünya müvəqqətidir. Dünyadakı bədbəxtlik tez sona çatar. 3 il, 5 il necə ki o məlunlar üçün də tez başa çatdı. Heç birisi uzun ömür sürmədilər Kərbəla hadisəsindən sonra. 1 il, ya 2 il, ya 3 il. Hamısı da öz qanlarında boğuldu. Hamısı da çox fəzih şəkildə öldülər, getdilər. Amma əbədi ahirət bədbəxtliklərinə düçar oldular. Çünki onlar Allahın hüccətlərini tanımadılar, ona qarşı çıxdılar. Onun bədənini doğram-doğram elədilər. Onun övladını, Həzrəti Əli Əkbər kimi şibhi peyğəmbəri doğram-doğram elədilər.
Hazreti Zeynep deyir, meydanda olanlardan biri zikredir, danışır zikri müsib bu Kerbala'da baş veren bu hadise hakkında. Deyir Hazreti Zeynep salamullahi aleyha, Hazreti Ali Ekber'in ki sedası, ya ebeta diye sedası geldi xeymelere. İmam Hüseyin aleyhisselam dözmedi. Getdi meydana, qaça qaça getdi meydana. Oğlu 27-28 yaşında Şibhi Peygamber bir cengaver. Neçə saat vuruşub düşmənlə. Susuzluqdan dodaq paramparça. Dil ağızda dolanmır. Ta ki qayıtdı, vuruşdu xeylaq. Çoxlu düşmənin cəhənnəmə vasil edəndən sonra təzdən geri döndü. Dedi, bəlkə bu susuzluqdan bitən taqətimin əvəzin atamdan alım. Gəldi atası Hüseynin, İmam Hüseyin Aleyhisselamın yanına, huzuruna. Dedi, atacan onlarla vuruşmaq, Allahın düşmənləri ilə vuruşmaq mənə şövqdür. Amma susuzluqdan taqətim bitir, tükənir. Dedi, İmam Hüseyin Aleyhisselam, dedi, oğlum, qayıt, ged meydana. İnşallah səbirli olarsan. Ta ki yenə o qədər vuruşdu, deyir, tarixdə var, deyir, ən çox uzun müddət döyüşən Həzrəti Əli Əkbər oldu. Bəzi mətləblərdən, bəzi mənbələrdən yazırlar, deyirlər ki, Allah-u Teala Həzrəti İmam Hüseyin Aleyhisselamın qəlbindən oğlu Əli Əkbərin məhəbbətini çıxarmayınca onu şəhadətə yönetmedi. Ta ki məhəbbəti Hüseynin atasının qəlbindən çıxandan sonra şəhid olundu. Atası gəlib çatmamış, Həzrəti Zeynəb deyir, eşitdi bu nidanı. Qaça-qaça gəldi meydana. Özün qardaşı Hüseynindən yetişdirdi. Öncə yetişdirdi. Əli Əkbərin o paramparça doğranmış bədəninə. Atdı özün Əli Əkbərin üstünə. Nalə çəkdi. Xanım Zeynəb deyir, soruşdular ki Zeynəbdən, Zeynəb niyə belə elədin? Sən heç o birsilər kimi, o biri şəhidlər kimi, öz övladların kimi, başqa qardaşlarının şəhid olanda heç belə eləmədin. Niyə Əli Əkbərin şəhadətində bu cür elədin? Dedi ki, dedi, qorxdum ki, qardaşım Hüseyn yetişə Əli Əkbəri o cür görə, özü də onun yanında uzana ruhun təslim eləyə. Ona görə özüm yetişdim ki, mənə görə o qeyrətindən hər şey yaddan çıxardar. Namusuna görə hər şey yaddan çıxardar və düşmənin içərisində olan bacısın oradan o cənazənin üstündən qaldırıb xeymələrə yola salar. O bu haləti gördüyü kimi yaşamaz yəni. Xanım Zeynəb belə vəsf edir. Ona görə deyir, özümü yetişdirdim Əli Əkbərin cənazəsinə. Çoxdur. O müsibətin hər anı, hər dəqiqəsi çox ağrıdıcıdır, kədərləndiricidir, əzab vericidir. İmam Zeynəlabdin Aleyhisselam gəlir atası şəhidləri dəfn eləməyə. Artıq bir gün ya iki gün keçib şəhidlərdən, aşura günündən cənazələr quruyub, qanlar quruyub, mübarək başlar bədənlərdən ayrılıb. Həzrət atasının nəşi şərifini tapır. Sonra baxır ki, bədən doğram, barmaq yoxdur. Barmaq hardadır, atacan. Başlayırlar o meydanda atası Hüseynin kəsilmiş barmağını tapmağa, yaxud onun üzüyünü qəsb eləmək üçün barmağın kəsilən o barmağını tapmağa. İndi istəyir üzü qibləyə tərəf qoysun, o xüfrəyə, o çuxura, ki bir çuxur qazıldı. Yəni, qəbir qazıla bilmədi, sadəcə üzü qibləyə tərəf bir çuxur qazıldı. İstəyir üzü qibləyə qoysun, amma üzü necə qoysun, axı başı bədəndə yoxdur. Yəni, bu müsibətlər bir deyil, iki deyil. Həzrəti Əbu Abdillah, Allahın ilahi hüccətin başına gətirilənlər bu müsibətlər
saysız hesapsızdır. Azzemallahu ucurakum, sizlerin, bizlerin əcrimizi bu ağır rəziyyə, müsibətə görə Allah Teala əzəmətli eləsin. Allah Teala bizi ya leyte kunna ma'ahum ve kunna nafuz fawzan azima. Kaş biz onlarla Hazreti İmam Hüseyin Aleyhisselam'la bir yerde olardık ve büyük saadete yetişerdik. Ela la'natullahi ala kavmiz zalimin. Allah Teala zalim kavme ebedi lanet etsin. Ya karim السلام عليك يا شهيد مظلوم طهد يا شهيد السلام على الحسن وعلى علي بن الحسن Kulağımı eyleyim tazim
Allah'a emanet olun.
Thank you.
Oh,
elədi ki, o düşmənlərimizin belini sındıran Zeynəbdir sözünü səndən təhvil alacaq. Xanım Zeynəbə xatir ucala deyəsən, Zeynəbdir. Haqqı bərpa eləyən məhsəb ilə buradan da gözəl deyəsən. Qəhrəmanlıq sözünə mətləb ilə Zeynəbdir. Elə de ki, divarlar da mərziyə gəlsin. Haqqı bərpa eləyən məhsəb ilə Zeynəbdir. Qəhrəmanlıq sözünə mətləb ilə Mənə dastandakı Rüstəmlər tərif eləmə Sən şücaiyyət medalın Hər kəsə təltif eləmə Yazmaram şeyr Rüstəmlərə Təklif eləmə Mənə əfsanə olan İndi de çölge düşerse ağamın baş taşına
Allahu salimin. Muhammed ve Ali Muhammed'e durmanı salavat şeyleri. Harcı cevap, varım
Thank you.
Kısmına mehtalcan, ey güzel erbabı. Kastı da müştahdan, üstüne yok tabi. Feyzi ziyaret, eyle inayet, serdi niyali adam. Ey Nusim-i Zehra, La paix, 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 la pa
Ali. Sen şimdi doğru yerde bastın. Mergen için
Allah kabul etsin.